Ukrayna prezidenti Volodymyr Zelenski, Şimali Koreyanın Rusiyaya yalnız hərbi texnika deyil, canlı qüvvədə göndərdiyini təsdiqləyib. O, bu barədə xalqa müraciətində deyib. Pxenyanın zaman-zaman Rusiyaya hərbi yardımlar göndərdiyi heç kəsə sir deyil. Hətta Çin, İran kimi ölkələrin də müdafiə sistemlərinin tədarükünün Şimali Koreya vasitəsilə həyata keçirildiyinə dair mediada məlumat da yayılıb. Bundan başqa Pxenyanın hərbi kadrlarına rast gəlindiyinə dair mediada iddialar da səsləndirilib. Bu barədə Ukrayna Kəşfiyyat İdarəsi məlumatı təsdiqləyib. Onlar hətta müharibədə Şimali Koreyadan olan hərbçilərin meydana rast gəldiklərini də açıqlayıblar. Bu tipli iddiaların yayılmasından sonra Kreml məsələyə reaksiya verib. Belə ki, Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov jurnalistlərin suallarını cavablandırarkən bildirib ki, bu istiqamətdə bəyanatlar informasiya saxtakarlığından başqa bir şey deyil. Biz Rusiya ilə Şimali Koreya arasında ittifaqın güclənməsini görürük. Söhbət təkcə silahların, digər müdafiə sistemlərinin tədarükündən getmir. Söhbət əslində Şimali Koreyadan olan hərbçilərin canlı qüvvənin Rusiyaya göndərilməsindən gedir. Aydındır ki, belə bir şəraitdə biz də tərəfdaşlarla münasibətlərimizi daha da inkişaf etdirməliyik. Ukraynanın daha çox dəstəyə ehtiyacı var. Şimali Koreya və Rusiya arasında hərbi əməkdaşlığa gəldikdə isə tərəflərin bu yardımları qarşılıqlı həyata keçirdiyi də iddialar sırasındadır. Məhz Moskvanın Pxenyanın Cənubi Koreya ilə gərgin münasibətləri fonunda bəzi məsələlərdə dəstək göstərdiyi istisna edilmir. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken iki ölkənin müdafiə sahəsində yaxın əməkdaşlığını dəfələrlə pisləsə də, mövcud durumda bu əlaqələr daha da inkişaf edib. O hesab edir ki, tərəflər arasında silah tədarükü BMT Təhlükəsizlik Şurasının qətnamələrinə ziddir. Üstəgəl Şimali Koreya Kremlin qərbin sanksiyalarından kənarda qalmasında da dəstək göstərən ölkələrdəndir. Hətta bu səbəblə Vaşinqton Pxenyana yeni ciddi məhdudiyyətlər icra ediləcəyinin anonsunu da verib. Ekspertlər hesab edirlər ki, Ukraynanın Rusiyanın daxilinə zərbələr endirməsinə qərbdən etiraz gəlməməsi Moskvanın əlini daha da bərkidib. Proqnozlara görə məhz bu səbəblə Ağ Evin sanksiyaları Pxenyan və Moskva arasında hərbi əlaqələri zəiflətmir. Mümkündür ki, artıq yaxın zamanlarda bu Koreya qoşunlarının və yaxud da əskərlərinin daha böyük bölümlərinə, yəni publik olaraq geniş iştirakına da biz rast gələk, əgər müharibə dayanması davam edərsə. Əlbəttə, bu da müharibənin beynəlmiləşməsinə, indi 3-cü dünya savaşı deyirlər, belə bir miqyas almasına səbəb ola bilər. İndi ona qarşı açığı demək olar ki, mümkün olan sanksiyaların hamısı qəbul edilibdir. Amma sadəcə olaraq başqa bir şeylər ola bilər. Bu da Hind-Pasifistdə növbəti bir qarşıdurmanın, müharibənin gerçəkləşmə səbəbi ola bilər. Yəni, əgər Koreyanı bu davranışlardan çəkindirən məsələlər, ola bilsin ki, onda artıq biz Cənubi Koreya ilə Şimali Koreyanın qarşıdurmasını da görə bilərik. Qeyd edək ki, Şimali Koreya ordusunun zabitlərinin hərbi əməliyyata cəlb olunmaq məqsədi ilə Rusiyada təlim keçdiyinə dair mediada informasiyalar yayılıb. Məlumata görə həmin şəxslər Ukraynanın işğal olunmuş ərazisində Rusiya qoşunlarını müşahidə edirlər. Bu barədə Ukrayna kəşfiyyatı məlumat yayıb. Tirajlanan xəbərlərə görə Rusiya hərbi komandanlığı onları ilin sonuna qədər cəbhə və ya sərhəd rayonlarına göndərə bilər. Hələlik onların dəqiq sayı bəlli deyil, amma bu Rusiyaya Ukraynada prioritet hücum əməliyyatı üçün əlavə qüvvələr cəlb etmək və savaşı davam etdirmək imkanı da verəcək.